Rusiyanın birinci kanalında yayımlanan böyük oyun verilişinin efirində Rusiyalı politologlar və erməni əsilli ekspertlərin səsləndirdikləri anti-Azərbaycan çıxışları, Azərbaycanın ərazi bütövlüyünün şübhə altına alınması, dövlət xəritəsinin təhrif edilməsi, Ermənistan cəmiyyətində revanşist qüvvələri keçmişdə qalan münaqişəni canlandırmağa təhrik etməsi, açıq-aşkar separatizmi dəstəkləmək və Azərbaycan-Rusiya arasında düşmənçilik toxumu səpmək cəhdidir. Millət vəkili Rasim Musabəyov Reala açıqlamasında bildirdi ki, əgər bu veriliş hansısa özel televiziya kanalında yayımlansaydı, hardasa anlamaq olardı. Amma ölkəmizlə bağlı belə bir cəfəng fikirlərə Rusiyanın dövlət televiziyasında yer ayrılması artıq siqnaldır. Rusiya televiziyası, əlasusun deyil, dövlət televiziyası azad tel kanal deyil. Və onların nədən danışmaq, əlasus bu verilişlər ki, indi o Balşay İqra adlanan veriliş tamamilə Kreml tərəfindən yönəlir və nəzarətdə saxlanır. Və bu əslində müəyyən mənada dolayısı yolla Azərbaycana təzyiq edir və eyni zamanda ermənilərə elə bir ki, ürək dirək vermək üçün belə bir veriliş təşkil olmuşdur. Və yada salmaq istəyirəm ki, bundan da dəhşətli verilişlər keçirdilər. Mənim yadımdadır, Rusiya Dumasının komitəsinin mavini Mikhail Dilagin durub efirdən Azərbaycanı hədələyirdi ki, bizə Azərbaycan özün belə aparırsa, bizə heç Azərbaycanın neft infrastrukturu lazım deyil, gəlin onu bir bombalayaq. Əslində bu çıxışa görə, həmin Rusiyanın cinayət məcəlləsinə görə bu insan həbs olunmalıdır. Ancaq o qalıb, yenə də Dumada komitə sədrin mavini, bir ay, iki ay onu telekanallardan uzaqlaşdırmışlar, yenə də cəfəng fikirləri ekrandan yayır. Rusiya mətbuatında və televiziya kanallarında bu ilk hadisə deyil. Biz qarşı tərəfin anti-Azərbaycan mövqeyini, bütövlükdə Azərbaycanın ərazi bütövlüyünün şübhə altına alınmasına dair çıxışlarını vətən müharibəsində də gördük. Amma rəsmi Bakının qazandığı qələbədən sonra regionda güclər balansı dəyişdi. Elə Azərbaycan və Rusiya münasibətləri də fərqli müstəviyyə keçdi. Bu il fevralın 22-sində iki ölkə arasında Moskvada qarşılıqlı müttəfiqlik bəyannaməsinin imzalanması bunu deməyə əsas verir. Sənəddə strateji tərəfdaşlığa və müttəfiqlik münasibətlərinə xələl gətirən hər hansı hərəkətlərdən və dövlətlərin suverenliyinə, müstəqilliyinə, ərazi bütövlüyünə qarşı yönələn fəaliyyətdən çəkinməyə çağırış əks olunur. Həmçinin separatizmə qarşı mübarizədə birgə səylər göstərilməsi nəzərdə tutulur. Bəyannamədəki müddəaları görməzdən gələn Rusiyanın dövlət kanalı isə bunlara məhəl qoymadan sözün əsl mənasında Azərbaycana qarşı böyük oyun nümayiş etdirir. Bu oyunlara gəlməyən rəsmi Bakı qarşı tərəfə nota verdi. Bizə heç onların cavabı lazımdır. Əslində bu xəbərdarlığı. Sizin bu davranışınız Azərbaycanda mənfi qarşılanıb, ermənipərəst siyasətinizi bərpa edirsinizsə, buyurun. Ancaq Azərbaycan bunu belə boş buraxası deyil. Fərz edirəm ki, indi burada da səslənir fikirlər ki, gəlin bu müqabilində Rus hansısa bir medianı bloklayaq. Rusiyanın bu çıxışları Azərbaycan ictimaiyyətinə heç bir təsir göstərmir. Mənim düşüncəmə görə biz adekvat reaksiya verməliyik. Qoy Rusiya da görsün ki, Azərbaycanın ictimai rəyi bu məsələlərdə heç də neytral deyil. Bəlkə böyük oyun verilişində Azərbaycanın ərazi bütövlüyünün şübhə altına alınması ilə Rusiya müttəfiqliyini bu cür nümayiş etdirir. Ümid edirik ki, böyük oyunların arxasında gizlənən mətləbləri notaya verilən cavabdan müəyyən edəcəyik.